Əvvəlcə bu yağış sularında dünyasını dəyişmiş iki gənc soydaşımıza Allahdan rəhmət diləyirəm, onların ailələrinə səbir diləyirəm. Çox faciəli bir hadisə yaşandı. Biz son hadisəyə qədər yağışdan sonra, özü də Bakıda dəhşətli yağışlar olan deyil, heç axırıncı yağış da belə dəhşətli deyildi. Normal yağış idi. O yaranan gölməçələrə, sel sulara bir qayda olaraq gülərdik. Amma indi insan faciəsi ilə başa çatdığına görə artıq gülmək də mümkün olmadı. Həqiqətən də Azərbaycanda bu yağış suları faciə yaşatmış oldu. Hamımızı düşündürməlidir. Mən sizinlə tamamilə razıyam ki, çox təəssüf ki, bir sıra hallarda bizim yaddaşımız qısa olur. İstənilən ən faciəli hadisə də sosial şəbəkələrdə bir neçə gün yalnız müzakirə mövzusu olur. Sonradan deməli unudulur və biz yenidən həmin o negatif hadisəni, o faciəli hadisəni bir daha yaşamalı olur. Hansı ki, hər bir hadisədən sonra cəmiyyət ətraflı şəkildə müzakirələr aparıb immunitet yaratmalıdır həmin o baş verən hadisəyə qarşı. Eyni şey təkrarlanmamalıdır. İndi bu yağış suları da həddindən artıq çox böyük hökumətin eyiblərini ortaya çıxardı. Əlbəttə ki, ilk növbədə korrupsiyadan gelir söhbət burada. Necə olur ki, həmin o sabunçu tunelini tikən şirkətin rəhbəri, onun oğlu sosial şəbəkələrdə yazdılar ki, 40 milyonluq bir otel alıb Avropada. Çox da böyük bir iş deyil, amma o işi görən şirkət görür nə qədər pullar qazandı. İndi onlar, əlbəttə ki, biz bilirik ki, o tenderlər necə qazandır. Yəqin ki, indi yuxarılarının da payını çatdırmalı olub. Üstəlik də indi o boyda bahalı otellər alacaq qədər zəngin ola biliblərsə, deməli, kəsməlidirlər də. Hardan kəsməlidirlər? Bəli, kanalizasiyadan, kollektorlardan, müxtəlif yerlərdən kəsməlidirlər. Bilirsiniz, sadə bir insan da dərk edir ki, bir neçə metr dərinliyində olan tunellərə yağış yağanda su çox toplanacaq. Deməli, nə olmalıdır? Orada çox güclü kanalizasiya, o kanalizasiyalarında axa biləcəyi kollektorlar sistemi olmalıdır. Öncədən bu hazırlanmalıdır. Çünki onu hesablamaq çətin deyil. Onu başa düşmək çətin deyil ki, yağış yağanda su məhz həmin o çöşəkdə olan bir neçə metr dərinlikdə, bəzi tunellərin 3-4-5 metr dərinliyi var tutaq ki, həmin onlar hazır təbii şəkildə suyu canına çəkir hər tərəfdən. Deməli, orada güclü kanalizasiya və suyu çəkəcək sistemlər qurulmalıdır öncədən. Olmuyor bu. Olmuyor ki, siz yəqin bizim hörmətli izləyicilər gördülər. Demək ki, tunellər başa-baş dolublar, demiyorlar ki. O tunellərdən onlar çox hündür olurlar. Yük maşınlarda keçməlidir orada. Amma baxın, görün, o tunel axıra qədər dolub su ilə. Deməli, axmıyor o su orada. Deməli, burada böyük insan səhvi var. Korrupsiya var burada. Bax, bu korrupsiya çıxdı ortalığa. Zatən biz bilirik, bunu hamımız bilirik ki, bütün o tunellərin, körpülərin, yolların çəkilməsində dəhşətli korrupsiya var. İndi mən hal-hazırda çoxsaylı rəqəmlərlə sizi yormaq istəmirəm. Bunu zatən Azərbaycan xalqı aksioma kimi qəbul edir ki, Azərbaycanda bütün bu təmir tikinti işlərində çox dəhşətli bir korrupsiya var. İndi biz onu düşünməliyik ki, bu korrupsiya sadəcə oğurluq deyilmiş. Bu korrupsiya həm də bizi öldürürmüş. Bax, bunu biz indi düşünməliyik. Ona görə də o korrupsiyonerlərin yaxasından möhkəm yapışmaq lazımdır. Onlara məclislərdə başda yer göstərmək lazım deyil. Korrupsiyonerlərə heç yerdə hörmət eləmək lazım deyil. Lap böyüyündən balacasına qədər, yaxud balacasından böyüyünə qədər. Yalandan tərifləmək lazım deyil onları. Onlara yaltaqlanmaq lazım deyil. Çünki onların həmin o oğurlayıb yediyi pullar sizi nəinki təhsildən, nəinki səhiyyədən, nəinki sağlam həyatdan, sağlam qidadan məhrum edir. Hətta bəzi hallarda həyatdan məhrum edir. Hər birimiz həmin o gənc azərbaycanlıların yerinə ola bilərdik. Ona görə də birinci bu nəticəni biz çıxarmalıyıq ki, korrupsiya sadəcə var dövlətimizi, milli sərvətimizi talan eləmir, həm də bizi öldürür və bütün korrupsiyonerlərə nifrət eləmək lazımdır. Bütün korrupsiyonerlərdən hesab tələb eləmək lazımdır. Və antikorrupsiya hərəkatı Azərbaycanda ən güclü hərəkat olmalıdır. İlk növbədə çıxan nəticə bu olmalıdır. İkinci mühüm nəticə. Azərbaycan hakimiyyətinin, baxın, 21 il ölkəyə rəhbərliyi eləyən İlham Əliyev hakimiyyətinin səriştəsizliyidir. 21 ildə ölkəyə rəhbərliyi eləyir İlham Əliyev. Bir Bakının kanalizasiyasını həll edə bilmir. Bütün günü də səriştədən danışır. Nəyi, nə vaxt, necə eləməyi bilməyindən danışır. Bir Bakının kanalizasiyasını həll edə qutar nəhayət. Hər dəfə qar, yağış oldu, Bakı deməli üzür bu suyun içində. Axı bunlar hamısı işsiz də keçmir.
Bakıda bilirsiniz bizim başka ne kadar problemimiz var. Bakı sürüşme zonasındadır. Bakı yeraltı suların her il kalkmasıyla müşahid olunur. Bakı büyük bir faciyeye hazırlanır. Demedi demeyeyim, bakın. Xəbərdar edirəm, növbəti dəfə deyirəm. Yeraltı suların səviyyəsi hər il artır. O kanalizasiyalar ki, o yağış sularını çəkə bilmir, onun nəticəsində yeraltı sular qalxır. O sürüşmə zonalarındakı nəfslərinə görə çapırlar o sürüşmə zonalarını. Orada hündür mərtəbəli, 15-20 mərtəbəli binalar tikirlər. Bakının dayanıqlığı silkələnir. Bakı istənilən bədbəxt hadisə üçün çox pis vəziyyətdədir, hazır vəziyyətdədir. Ona görə bunlar çıxmalıdır ortalığa. Nəhayət, hər şeydə bir strateji düşüncə lazımdır. Biz əvvəlcədən bu söhbətin əvvəlində xarici siyasətdə strateji düşüncədən danışırdıq. Yaxşı, bu şəhər vurma işində də heç olmasa biraz öncədən düşünmək lazımdır da. Yaxşı, biz nə vaxta qədər buna güləcəyik ki, əvvəl asfaltı çəkirlər, asfalt çəkilib qutarandan sonra yadlarına düşür ki, düz 20 ildir bu belədir. Düz 20 ildir. Niyə 30 ildir demirəm? Çünki ondan əvvəl pul yox idi, asfalta filanı pul tökmürdülər. İndi bu neft gəlirlər ki, gəlməyə başlayıb. Azərbaycanda asfaltı çəkib qəşəng qutarırlar, ondan sonra yadlarına düşür ki, bəs buradan qaz turbası keçməlidir, telefon xətti keçməlidir, kanalizasiya keçməlidir, asfalt təzədən tökürlər. Bax, təzəcə asfaltı. Biz buna 20 ildir gülürük yoxsa yox? Hamımız buna biz şahidik yoxsa yox? Nə vaxta qədər belə primitiv düşüncə ilə ölkəni idarə edəcəklər bunlar? Necə yəni, bunu necə başa düşməmək olar ki, Bakı şəhərinin kanalizasiya sistemi qurulanda Bakının heç 1 milyon əhalisi yox idi. Heç 1 milyon əhali yox idi Bakı şəhərində. Sonradan gəlib 1 milyona çatdı. İndi isə Bakı şəhərində, indi özləri rəsmən 3 milyon etiraf edirlər, amma hər kəs bilir ki, Bakı şəhərində real olaraq 4-5 milyon arası insan yaşayır. Necə ola bilər axı? Bax, ömrümüz hamımızın keçir bu tıxaclarda. Bu nəqliyyat problemi həll oluna bilmir. Kanalizasiya problemi Bakının həll oluna bilmir. Niyə görə? Çox sadə səbəb var. Geniş düşüncə yoxdur ki, öncədən adamlar düşünələr ki, bu 1 milyonluq şəhər üçün qoyulmuş yollar 4 milyonluq şəhəri daşıya bilməz. Bu 1 milyonluq şəhər üçün nəzərdə tutulmuş metro 4 milyonluq şəhəri daşıya bilməz. Bu 1 milyonluq şəhər üçün nəzərdə tutulmuş kanalizasiya 4 milyonun suyunu, çirkabını daşıya bilməz. Bunu başa düşməyə çoxmu böyük ağır lazımdır? Hani o strateji düşüncə? Öncədən sən istənilən yerdə bu belədir. Öncədən alt yapını düzəldəcəksən, həmin o infrastrukturu düzəldəcəksən, kanalizasiyanı düzəldəcəksən, başqa deməli xidmətləri, su xətlərini, su bizim mərkəzdə də belə su satışmır bir sıra hallarda. Niyə görə? Çünki suda da həmin vəziyyətdir. Elektrikdə də həmin vəziyyətdir. Deməli, şəhər böyüyür, amma ona xidmət edən infrastruktur ona uyğunlaşdırılmır. Yollar genişləndirilmir. Niyə genişləndirilmir? Ağılları kəsmir, təkcə ağıl kəsməmək məsələsi deyil, nəfs imkan verilir. Çünki həmin o köhnə yerdən binalar sökülür, gərək yolu genişləndirəndə heyfləri gəlir. Axı o pulu çox qiymətlidir axı oradakı torpaq sahəsi. Onu satmaq lazımdır axı. Bütün hər şey pulla ölçürlər axı. Ona görə yolları genişləndirmirlər. Kanalizasiya sistemini niyə dəyişmirlər? Yaxın kanalizasiyada bu sistemi dəyişmək onsuz da bunlar yenə eləyəcəklər və milyardlar qazanırlar da bu işdən. Zatən o körpüdən, yoldan, tuneldən milyardları qazanmırlar. O fasadları dəyişməkdən milyardlar qazanmırlar. Kanalizasiya işindən də milyardlar qazana bilərlər. Niyə görə? Körpüyə, yola, fasada o milyardları xərclədilər, kanalizasiya yox. Çünki o pulu həm mənimsəyirlər, o 20-30%-dəki görülən işdən də millətə minnət qoyurlar. Bax, o yol bir neçə dəfə ildə təzələnəndə asfaltı, o görünür. Hamı görür ki, şüşə kimi asfaltdır, minnət qoyurlar bizə ki, bax, görmüşük, bu işi görmüşük. O bardürlər təzələnəndə, o bina fasadları təzələnəndə, o işıq dirəkləri təzələnəndə onu hamı görür. Xaricdən gələnlər də görür və gözə külüfürməkdir bu siyasətin mənası. Gözə külüfürürlər ki, inkişaf yaransın. Amma kanalizasiyanı görən yoxdur. Onu ildə bir neçə dəfə biz görürük. Həmin o, yanış olanda, qar olanda o çıxır ortalığa. Orada da xalqı saymadıqlarına görə nə eləyirlər? Onu qulaqlarının birindən alıb, o birindən buraxırlar və fikir vermirlər. 20 ildən artıq Azərbaycan bu vəziyyətdə yaşayır. Və nəhayət, bu sel suları, yağışın selə çevrilməsi başqa bir sıra məqamı da ortaya qoyur. Biri ondan ibarətdir ki, nə vaxta qədər Azərbaycan Bakıya su toplaşacaq? Niyə görə? Baxın, 3 dəfə güya regionların sosial-iqtisadi inkişaf proqramını qəbulləndirib İlham Əliyev. Neçə dəfə güya o strateji yol xəritələri, nə bilim,
inkişaf konsepsiyaları kabul ettirib? Hani Azərbaycanın regionlarının inkişafı? Niyə görə bu ölkənin regionları yaşanmaz hala düşüb? Niyə görə ölkənin kəndisi kəndində yaşayıb dolana bilmir? Niyə görə ölkənin kənd təsərrüfatı məhv edilib və ölkə toplanıb hamısı Bakıya? İş yerləri Bakıda, pul qazanmaq imkanı az çox yenə Bakıda. Bundan ötürü regionlar inkişaf etdirilməliydi. Bunu biz düşünməliyik. Baxın, bu yağışın yaratdığı sel sular bizi həm də bu məsələyə diqqətimizi cəlb edir ki, Azərbaycanın regionları inkişaf etməlidir. Bakının yükünü azaltmağın tək yolu Azərbaycanın regionlarını, kəndləri və rayon mərkəzlərini, regional şəhərləri inkişaf etdirməkdən keçir. O regionlarda insana normal, müasir həyat şəraiti təmin etmək lazımdır ki, hamılıqla insanlar Bakıya axışıb gəlməsinlər. Və nəhayət, başqa bir məsələyə mən diqqət cəlb eləmək istəyirəm. Bu boyda hadisə yaşanmış, faciə ilə nəticələnir. Nəyə görə bir dəfə bu yaranan problemlərə İlham Əliyev münasibət bildirmir? Orduda insanlar, deməli, bizim əziz övladlarımız. Vaxtaşırı xəbər gəlir ki, deməli, orada hansısa bədbəxt hadisələrinə nə qədər adam dinc dövrdə öldü əsgərlər. Bir dəfə siz görmüşsünüz, oradakı əsgər ölümlərini İlham Əliyev ordu rəhbərliyə müzakirə eləsin. Yox, görə bilməzsiniz. Sayını hesabını itirdiyimiz qazilər sosial səbəblərdən özlərini yandırırlar, intihar edirlər. Bir dəfə İlham Əliyevin bu mövzuları hökumətlə müzakirə elədiyini, hansısa tapşırıqlar verdiyini, kimlərsə cəzalandırdığını görmüşsünüz? Yox, görməmişsiniz. Ölkə vətəndaşları imdad diləyirlər. Səhiyyədən imdad diləyirlər. Təhsildən imdad diləyirlər. Problem bir deyil, iki deyil. Nə qədər problemlər var? Bax, biraz əvvəl haqqında danışdığımız heç bir təbii sərvətləri olmayan Gürcüstan onkoloji xəstələrin bütün xərclərini götürüb dövlət sığortasının öhdəsinə. Azərbaycanda 60 min nəfər onkoloji xəstə öz ailələrinin öhdəsinə qalıblar. Bir dəfə siz bu barədə müzakirə hökumətin apardığını, İlham Əliyevin bu məsələləri müzakirə edəyini görmüsünüz, görə bilməzsiniz. Yaxşı, biz hər gün paylaşırıq, bir-birimizə ah çəkirik. Ürək xəstəliklərindən ölənlərin sayına görə Azərbaycan dünya ikincisidir. Niyə görə hökumət müzakirə eləmir bir dəfə? Niyə görə bir dəfə 2,6 milyon uşağın uşaq pulu ala bilməməsini hökumət müzakirə eləmir? Niyə görə insanların pensiyadan məhrum edilməsini Azərbaycan hökuməti bir dəfə müzakirə eləmir? Niyə görə bir dəfə də oturub danışmırlar ki, axı dünyanın hər yerində pensiya alanların sayı artır. Azərbaycanda necə sistem qurublar ki, bunlar? İndən ilə insanlar pensiyadan məhrum edilir. Fəxrlə deyirlər ki, pensiya alanların sayı azalıb. Vermirsən axı pensiya. O qocalıq müamiliyyətdə dolanmağa kifayət edirmi? Siz bir dəfə bu problemlərin İlham Əliyevin rəhbərliyi ilə hansısa bir müşavirədə müzakirə olunduğunu görmüsünüzmü? Yox, görməmsiniz. Nə görə bilərsiniz? Ancaq Azərbaycan xalqının hədələnməsini görə bilərsiniz. Azərbaycan xalqına minnət qoyulmasını görə bilərsiniz. Azərbaycan hökumətinin cüya hər şeyə hamıdan yaxşı bildiyi barədə lovalanmasını görə bilərsiniz. Azərbaycan xalqının sərvətlərinin 70% mənimsənilib 30%-nə görülən işlərə görə xalqa minnət qoyulmasını görə bilərsiniz. Ona görə də əziz həmvətənlər, bu yağışın yaratdığı sel bizim hamımıza təlqin edir ki, növbəti faciəni gözləmədən papağımızı qoyaq qarşımıza, düşünək və ölkəmizə sahib tutaq. Biz növbəti faciəni gözləməli deyilik, hökumətdən tələb eləməliyik. Hər belə hadisədən sonra yeri gəlmişkən, hökumətdən tələb etməliyik demişkən, bu barədə də düşünün. Bütün məsələlərlə bağlı ölkədə eyni kəsim adamlar danışır. Yaxşı, uzun müddət bir çoxları, dünənə qədər bizim ziyalı bildiyimiz, müstəqil ictimai-siyasi xadim bildiyimiz adamlar hökumətə doğru transfer eləməklərini milli maraqlarla izah eləməyə çalışırdılar. Güya ki, yalnız ölkənin milli maraqlarına görə gedib hökumətin yanında dururlar. Yaxşı, burada birbaşa xalqın marağından söhbət gedir. Əli Kərimliyin, xalq cəbhəsinin, müxalifətin marağından söhbət getmir. Bu ölkənin insanının tuneldə boğulmaması ümummilli bir maraqdır. Azərbaycanın sərvətlərinin bu korrupsiyaya yem olmaması ümummilli maraqdır. Siz həmin adamların, dünənə qədər bizim ziyalı saydığımız o adamların bircəsinin səsini çıxardıq. Heç olmasa, yaxşı az yiyin, heç olmasa bu ölkəyə, bu Bakı şəhərinə bir kanalizasiya sistemi qurun dediyini gördünüzmü? Deməli, ölkənin susturulması bizim hamımızı hər şeydən məhrum edir. Baxın, mən zaman zaman bunu deyirdim sizə. Əgər ölkədə azad fikirlik, azad mətbuat susturulursa, məhkəmə hakimiyyəti, icra hakimiyyətinin ovcuna götürülürsə, ölkədə
müxalifət hər gün sıxışdırılıb zəiflədilirsə, vətəndaş cəmiyyəti qadağan olunursa, azad media qadağan olunursa, sizin bütün həyatınıza bu negatif təsirini göstərəcək. Qətiyyən düşünməyin ki, axı o media mənim həyatıma nə dəxli var? Mən kasıbkarlığımı eləyirəm, mən bir təhər özümü dolandırmaqla məşğulam. Baxın, o bizim yağış sularında boğulan soydaşlarımız da Kürdəmirdən çörək dalınca Bakıya gəlmişdilər. Buradan çörək alıb aparırdılar, bir təhər məktəbli uşaqlarını dolandırırdılar. Bax, həmin o kasıbkarlığını eləyib, yaşamaq istəyən adamlardır, yaşaya bilmədilər. Korrupsiya boğub öldürdü onları. Ona görə də bilmək lazımdır ki, ölkə pis idarə olunursa, ölkədə azad səslər susturulursa, ölkədə sözün deyən adamlardan qisas alınırsa, deməli, hamımızın vaxtı gəlib çatacaq. Hərəmiz bir şəkildə bu bərbad idarə etmənin hesabını, əziyyətini çəkməli olacaq. Çox təəssüf ki.